Yenidən ölkə gündəminə qayıdaraq, 1-ci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmələrin verilməsinə hazırlıq işləri görülür. Hazırda siyahların dəqiqləşdirilməsi həyata keçirilir və yaxın 2 ayda prosesin başa çatdırılması və ödənişlərin verilməsi planlaşdırılır. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev məlumat verib. Nazir müavini eləcə də şəhid ailələrinin mənzil təminatından danışıb. 1-ci Qarabağ müharibəsi əlillərinə, vəfat edənlərin ailə üzvlərinə bir dəfəlik ödəmələrin verilməsi ilə bağlı sosial proqramın icrası üçün hazırlıq işləri aparılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevin sözlərinə görə, eyni zamanda 44 günlük vətən müharibəsi iştirakçıları da sosial dəstək proqramı ilə əhatə olunub. 44 günlük vətən müharibəsində iştirak etmiş müharibə iştirakçılarımıza da müharibə veteranı deməli statusu verilərək onlara 80 manat məbləğində ölkə başçısının prezidentin təqaüdünün verilməsi nəzərdə tutulur. 97-ci il 2 avqust tarixinə qədər deməli ərazilərimizin bütövlüyü uğrunda gedən döyüşlərdə yaralanmış şəxslərin 50 müəyyən olmuş şəxslərə bir dəfəlik ödəmənin verilməsi proqramın icrasına başlanmışdır. Bu proqram çərçivəsində də birinci qrup əlilərə deməli 8800, ikinci qrup əlilərə 6600, üçüncü qrup əlilərə isə 4400 manat məbləğində bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulur. Şəhid ailələri və müharibə əlillərinin mənzil şəraitinin yaxşılaşdırılması istiqamətində aparılan islahatlara toxunan Anar Əliyev bildirib ki, ümumilikdə ötən dövrdə 12500-dən çox mənzil və ya fərdi ev verilib. Ümumilikdə mənzillərlə təminat proqramı 2021-ci ildə 5 dəfə genişlənib. 2018-ci ildə 626, 2019-cu ildə 934, 2020-ci ildə 1572 mənzil və fərdi ev verilmişdir. 2021-ci ildə isə bu kateqoriyadan alan şəxslərə paylanılan mənzil və fərdi evlərin sayı 3000-ə çatdırılmışdır. Bu proqramlar 2025-ci ilə qədər davam etdiriləcək və bu çərçivədə də daha 11000 şəxsin mənzillərlə, fərdi evlərlə təmin olunması nəzərdə tutulur. Sosial ödənişlərə gəldikdə, Nazir Mavininin sözlərinə görə son 4 ildə minimum əmək haqqı 2,3 dəfə, pensiyaların minimum məbləği isə 2,2 dəfə artırılıb. 2018-2021-ci illərdə əmək müqavilələrinin sayında 30%-lik artım baş verib. Ötən il 16000-dən çox şəxs özünü məşğulluq proqramına cəlb olunub ki, bu da proqramın icrasına başlanıldığı 2017-ci illə müqayisədə 13,8 dəfə çoxdur.